Şuşada işğaldan azad edilən ərazilərdə bərpa və yenidən qurma sahəsində görülən işlər və planlar, post-münaqişə dövründə mina təmizləmə və şəhər salma potensialının istifadə edilməsi və ümumi beynəlxalq əməkdaşlıq imkanlarına həsr olunan beynəlxalq konferans keçirilir. Konferansda 60-dan çox ölkədən və 19 beynəlxalq təşkilatdan 160-dan çox diplomat və hərbi nümayəndə iştirak edir. Konferansda prezidentin köməkçisi Hikmət Hacıyev bir sıra mühüm məsələlərə toxunub, bildirib ki, Avropa İttifaqı Şurası prezidenti Charles Michelin vasitəçiliyi ilə bu ayın sonunda Brüsseldə Azərbaycan və Ermənistan liderlərinin görüşü keçiriləcək. Görüşdə Azərbaycan və Ermənistan arasında sülh sazişinin mətninin hazırlanması ilə bağlı işçi qrupunun təşkili razılaşdırılacaq. Ancaq bütün bu proseslə bağlı Ermənistan tərəfindən tərəddüdlər görürük. Həmçinin Ermənistan və Azərbaycan baş nazirlərinin müavinləri Moskvada görüşəcəklər. Onlar nəqliyyat, kommunikasiya və delimitasiya məsələlərini müzakirə edəcəklər. Hazırda iki ölkə arasında danışıqlar əsasən sərhədlərin delimitasiyası, humanitar, nəqliyyat, kommunikasiya və sülh sazişinin hazırlanması istiqamətində aparılır. Türkiyə və Azərbaycan regionda dayanıqlı sülh istəyir. Bunun üçün də Ermənistana əl uzadıb normallaşma üçün çalışır. Bu iki ölkə Ermənistan üçün yaxşı tərəfdaş ola bilər. Azərbaycan tərəfindən qısa müddətdə həyata keçirilən bu rekonstruksiya layihələrinə bizim diplomat həmkarlarımız və dostlarımız öz təəccüblərini gizlədə bilmirlər və bunların bu qısa dövr ərzində həyata keçirilməsi də çox böyük maraqla qarşılanır. Amma bu tədbirdə yenə də iştirak etməyən iki dövlət var ki, onları məxsusilə qeyd etmək istərdim. Bu Amerika Birləşmiş Ştatları və Fransadır. Və onların burada iştirak etməsini biz başa düşə bilmirik. Düzdür, Şuşa şəhərinin onların iştirakına bir ehtiyacı yoxdur. Gələ də bilərlər, gəlməyə də bilərlər. Yəni ki, bundan sonra biz onları dəvət etməyəcəyik. Amma onların gəlməmələri bir daha da Minsk qrupu çərçivəsində və hansı ki o Minsk qrupunun da yenidən bərpası və reanimasiyası haqqında bəzi bəyanatlarla çıxış edirlər. Onların elə 30 illik bu danışıqlar prosesi çərçivəsində hansı missiyanı həyata keçirməsinə yəqin ki bir daha da dəlalət edir. Onlar Azərbaycan ərazi bütövlüyünün bərpasını yoxsa həzm edə bilmirlər, yoxsa Şuşa şəhərindəki olan bu yenidən qurma layihələrini həzm edə bilmirlər. Buna görə də bu ilk növbədə Azərbaycan xalqı qarşısında onlar cavab verməlidirlər. Laçın şəhərinə, dünən mərkəzinin Azərbaycan silahlı qüvvələrinin nəzarətinə götürülməsi, Zabux və Sus kəndlərində Azərbaycan silahlı qüvvələrinin yerləşməsi, yəni ölkəmizin tam nəzarətinə keçməsi bir daha da ona dəlalət edir ki, beynəlxalq ictimaiyyətin nümayəndələrinə də bu barədə məlumat verdik. Çünki Ermənistan tərəfindən geniş bir propagandalar, manipulyasiyalar, dezinformasiyalar aparılır, beynəlxalq ictimaiyyət çaşdırılır və yanlış məlumatlar verilir və orada yaşayan bəzi ermənilərinin də əslində qeyri-qanuni məskunlaşma siyasətinin tərkib hissəsi olduqları və qeyri-qanuni məskunlaşmanın da Cenevrə konvensiyaları və beynəlxalq humanitar hüquq əsasında əslində müharibə cinayəti olması kimi faktlarda çatdırıldı və bütün bunlar da hamısı razılaşmalar əsasında həyata keçirilmiş addımlardılar. Həmçinin də üç tərəfli bəyanatda da müəyyən olunmuş şərtlərdən biridir ki, Azərbaycan Respublikası Laçın şəhəri üzərində də öz suverenliyini tam şəkildə bərqərar etmiş oldu. Yenə də onu getmək istərdi ki, cənab prezident nəyi, nə zaman və necə edəcəyini siyasi, diplomatik, hərbi və digər ölkəmizin resurslarına və imkanlarına istifadə edərək xalqımızı bu hədəflərə çatdırır. Və dünən cənab prezident tərəfindən olan o tweet də, çünki ki, müharibə dövründə yaşadığımız o sevincləri cənab prezident bir daha da hər bir Azərbaycan vətəndaşına yaşatmış oldu.